Sağlamlığının qeydə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində xəbərlər vaxtıdır. Xəbərlərimizə keçid eləmədən əvvəl sizə çox faydalı bir məlumat vermək istəyirəm. Baku City Hospitalda fevralın 26-sından martın 2-sinə qədər bir çox həkim müayinələri pulsuzdur. Üstəlik, endokrinoloji müayinələr həkim müayinəsi ilə bərabər UZİ müayinəsi də tamamilə pulsuzdur. Bununla bərabər, əgər şəkər xəstəsisinizsə, o zaman göz müayinəsinə də ödənişsiz gedə bilərsiniz. Bu aksiyalardan mütləq yararlanın. Mən isə xəbərlərimizi sizə təqdim etməyə başlayıram. Ekranda gördüyünüz bu kişi həkimlərə inat iş başındadır. Məsələ burasındadır ki, motosiklda qəzaya uğradıqdan sonra əlil olub və həkimlər ona qətiyyən ayaq üstə dayanmaq olmaz deyiblər. O isə bu maraqlı qurğu ilə hələ də iş başındadır. Əlil qalan aşbaz özünə qurğu icad elədi və sevdiyi işi ilə məşğul olmağa davam etdi. Peter Lammer Almaniyada bir restoranda aşbazdı. O, motosiklet qəzasına düşüb. Rehabilitasiyadan sonra həkimlər işdə ayaqlarını yormamaq üçün ona təqaüdə çıxmağı məsləhət görüb. Peter bu fikirlə razılaşmayıb. Dostları ilə birlikdə effektiv egzoskelet mobil oturacağını icad edib. Hazırda Peter öz sevimli işi ilə məşğul olur və yeni yaratdığı qurğu minlərlə əlilin əlçatmaz arzularını yerinə yetirəcək xilas edici qurğuya çevrilib. Təəssüflər olsun ki, ölkəmizdə də yol nəqliyyat hadisələri sırasında motosikl qəzaları çox böyük yer tutur. Xüsusən gənc və orta yaşlı kişilər yüksək sürətin və ya qaydalara riayət etməməyin qurbanı olur. Verilən statistikalara əsasən, hazırda Azərbaycanda qadınlar da nəqliyyat vasitəsi kimi motosikldən istifadə etməyə üstünlük verirlər. Çoxlarımızın mavi ekranlardan tanıdığı məşhur Türkiyəli həkim Əndər Saraç 13 yaşlı oğluna qarşı zorakılıq etməkdə ittiham olunur. Ortaya çıxan videoları isə süni intellektin quraması adlandıran Əndər Saraç məhkəmədə ona qarşı sürülən bütün ittihamlardan imtina edib. Məşhur həkim oğluna cinsi zorakılıq etməkdə ittiham olunur. Məhkəmə açıq keçirilib. Məşhur Türkiyəli həkim Əndər Saraç 2017-ci ildən 2021-ci ilə qədər Beşiktaşda yerləşən evlərində 13 yaşlı oğluna cinsi zorakılıq etməyi iddiası üzrə hakim qarşısına çıxarılıb. Əndər Saraç üçün müvafiq ittiham üzrə 12 ildən 22 il 6 aya qədər həbs cəzası tələb edilib. İstanbul 34-cü Ağır Cəza Məhkəməsində keçirilən məhkəmə prosesində həbsiz mühakimə olunan Əndər Saraç tərəflərin vəkilləri Ailə və Sosial Xidmətlər Nazirliyinin vəkili iştirak edib. Məhkəmə təqsirləndirilən şəxsin vəkilin iclasının qapalı keçirilməsi ilə bağlı vəsadətini qəbul etməyib. İclasda özünü müdafiə edən Saraç çıxışında bildirib ki, boşanma prosesində olan həyat yoldaşı Benan Saraç sosial mediada yayımlanan müvafiq görüntüləri vəkil vasitəsilə yayıb və bu görüntülər süni intellektə yaradılıb. Əndər Saraç bunların ona qarşı quram olduğunu iddia edib. Yeni doğulan körpə uşaqların sağlamlığı əlbəttə bütün valideynlər üçün çox vacibdir. Nadir xəstəliklərin əvvəlcədən müəyyən olunması barədə Səhiyyə televiziyasında hər şənbə axşam saat 7-də yayımlanan xüsusi buraxılışda doktor Erkin Rəhimov danışıb. Doktor deyib ki, bəzi xəstəliklər var ki, uşaqlar doğulan kimi test nəticəsində onları bilmək olar və müəyyən dieta və müalicələr nəticəsində onları tamamilə aradan qaldırmaq olar. Amma bu xəstəliklər uşaqlarda qalanda bir müddət keçəndən sonra nə etsək də heç cür müalicə mümkün deyil. Ona görə uşaqlarınızın sağlam olmağı üçün onlar yeni doğulan kimi çalışın bütün testlərin olunması haqqında məlumatı əlinizə alın. Dünyada yeni doğulmuş uşaqlarda nadir xəstəlikləri aşkar etmək üçün DABAN test edilir. Təəssüflər olsun ki, bu testlər bizim ölkədə bir il əvvələ qədər həyata keçirilmirdi. Bu sözləri Səhiyyə televiziyasının xüsusi buraxılışında qonaq olan Azərbaycan Pediatriya Cəmiyyətinin sədri uzman doktor Erkin Rəhimov bildirib. Bir neçə Afrika ölkəsi, bir neçə adalar, bir neçə Asiya ölkəsi və Azərbaycan, yəni bu testi eləməyən ölkələr siyasında. Çox üzülmüşdüm öz adıma və mən dedim ki, biz bəli 2 ildir cəmiyyəti qurduq, amma bu işdə çox aktiv olduğum üçün mənim ilk leksiyam, ilk həkimlərə yönəlmiş leksiya sırf bu topuq testi haqqındaydı, yəni bunun əhəmiyyəti haqqındaydı. Mən hatırlıram, o da 2014-cü ilə aid bir mühazirə idi. O gündür, bugündür bunun advokatlığını, bir növ olunsun vəkilliyini. Deyən vəkilliyini etməyə çalışıram. Və bir il əvvəl bu başlandı. Daha tam bütün ölkəyə şamil olmasa da başlanıldı.
Doktor bu testləri insan həyatında verilən ən vacib testlərdən biri olduğunu qeyd edib. Elə xəstəliklər var ki, biz onun vaxtını bildiyimiz zaman qabaqlayıcı tədbir görərək tamamilə sapa sağlam uşaq, misal verəcəm, məsələn, qalxana bənzər vəzin hormonları həyatın ilk 6 ayında beyin-zehin inkişafı üçün ən vacib hormondur. Elə uşaqlar var ki, onlar doğulur, o 3000-də 1-dir bu sayı, təxminən 4000-də 1 və bu qalxana bənzər vəzi ya yoxdur, ya da funksiyası yoxdur, yəni ifraz etmir hormonları. Bu uşaqlara nə olur? Əgər bu uşaqlara bir aydan əvvəl biz o hormonu kənardan veririksə, tamamilə normal, heç birimizdən fərqlənməyən uşaq böyüyür, normal fərd olur. O uşağa biz gecikib bir aydan sonra bu müalicəni başlayırsa və nə qədər gec başlayırsa, əqli gerilik başlayır. Və əgər 6 aydan sonra başlayır, zaten bizim tamamen əqli geriliği olan uşaq və insan fərd. Və düşünün, bu test aparmadığınız zaman bəzi uşaqlarda da təəssüflər olsun ki, əqli geriliklər və ya fenilketonuriya xəstəliyi. Azərbaycan Pediatriya Cəmiyyətinin sədri eyni zamanda deyib ki, vaxtında doğru diyet ilə sağlam həyat verə biləcəyimiz uşaq müalicəsiz qalanda əqli geriliyə məruz qalır. Bunu eləmək məcburiyyətimiz var və eləməliyik. Bəzi özəllər eləyir, dövlət indi başladı bunu eləməyə, bu çox gözəl haldır, amma kifayət midir, deyildir. Ürək skriningi deyə bir skrining var. Nədir bu? Bütün yenidə olmuşlarda ürək skriningi aparırsa ki, ürək qüsuru olmasın. Çünki biz bilirik ki, ürək qüsurları içərisində, anadan gəlmə ürək qüsurlarının içində kritik olanlar var. Onlar hardasa 25-30% təşkil edir. Nədir bu kritik olma? Bir yaşa qədər əgər müdaxilə olmasa ölürlər. Müdaxilə olması lazım olan və çox vaxt itkisi olur. Çox sadə bir skrining testidir. Doktor, necə keçir o proses dövlətlərdə? Valideynlərə deyirlər ki, eləyirik, yoxsa eləməlisiniz, yoxsa... Əslində bunun üçün heç bir şey lazım deyil. Biz puls oksimetr dediyimiz bir şey barmağa bağlanan saturasiya ölçü, bir cihazdır belə deyək. Onu bir sağ əli ölçürlər, bir sol və sağ ayağı ölçürlər və o rəqəmləri bir kağıza yazırsın. Oradakı rəqəmlərə görə əgər patologiya varsa, demək ki, risk var, o uşağa echo eləmək lazım. Yəni, götürüb bütün uşaqları ürək müayinəsini keçirməkdənsə, risk qrupunu tapıb keçiririk və artıq bütün dünyada bu məcburi bir şəkildə uygulanır. Pediatr bütün dünyada yeni doğulmuş, risk qrupuna aid uşaqların xəstəliklərini aşkar edib ürək müayinəsinin zamanında aparılmasının vacib olduğunu vurğulayıb. Həkimlərdən daim eşitmişik ki, əsəbləşmə, xəstəlik tapacaqsan, valideynlərimizdən də həmçinin eyni cümləni dəfələrlə eşitmişik. İndi isə dünya alimləri yeni bir araşdırma eləyib və belə bir nəticə ilə qarşımıza çıxıblar ki, stresdən heç bir xəstəlik yaranmır, stres sadəcə müəyyən bədənimizdə mövcud olan hansısa xəstəliklərin gücləndirilməsinə səbəb ola bilər. Yəni ki, bizə deyirlər ki, bol-bol ürəyiniz istəyən qədər əsəbləşə bilərsiniz. Hüceyrələr hər gün ölür, bu təbii prosesdir. Amma hüceyrənin funksiyalarını qalan neyronlar qəbul edir, yeni əlaqələr yaradır, bu da hüceyrələrin itirilmiş funksiyalarını bərpa etməyə imkan verir. Bunun bariz nümunəsi isə insanların insultdan sağalmasıdır. Rusiyanın aparıcı mütəxəssisləri iddia edirlər ki, bütün xəstəliklərin əsəbdən qaynaqlanması fikri mifdir. Xəstəliyin inkişafı üçün çoxlu müxtəlif patogenik və biokimyəvi mexanizmlər mövcuddur. Bunların əksəriyyəti isə genetik xəstəliklərdir. Sadəcə olaraq, əksər hallarda stres vəziyyəti çətinləşdirə və ya xəstəliyin gedişatını sürətləndirə bilər. Təcrübələr və stres həyatımızın ayrılmaz hissəsidir. Ancaq hər şey orta səviyyədə olmalıdır. Buna görə də emosiyalarımızı və stresimizi boğmamalıdır. Onlarla düzgün davranmağı öyrənməliyik. Sağlam psixika uğurun aşarıdır, deyə mütəxəssislər qeyd edir. Qərbin tez bazar hazırlanan yeməklərinə, fast foodlarına o qədər ziyan dedik ki, axırda oranın alimləri də əsəbləşib bizim kebabdan hayıflarını çıxdılar. İndi də qərb alimləri iddia edir ki, fast food deyirsiniz, amma dünyanın ən təhlükəli fast foodu elə sizin kömür üzərində bişirdiyiniz həmin o ətlərdir, kebablardır. Birlikdə izləyək. Ən zərərli fast food kebabdır bu iddianı Avropa alimləri irəli sürüb. Britaniya Universitetinin yeni araşdırması şərq mətbəxinin əvəzsiz ləzzəti olan kebabı ən təhlükəli fast food adlandırıb. Alimlər qeyd edib ki, kömürdə qızardılan ət yeməklərinin iki problemli tərəfi var. Birincisi, qırmızı ətin tərkibində olan damarları tıxanan təbii doymuş yağlar və yemək prosesi zamanı əmələ gələn trans yağlarla bağlıdır. Bu yağlar ateroskleroza səbəb olur, damarları daraldır və eyni zamanda ateroma lövhələrini
tədbirlərinin əmələ gəlməsini sürətləndirir. Kebablarla bağlı ikinci sağlamlıq problemi kömür üzərində və ya odda bişirərkən əmələ gələn zərərli kimyavi maddələrdir. Bu maddələrin bəzilərinin xüsusilə kolon xərçənginin əmələ gəlməsini sürətləndirən kanserogen xüsusiyyətlərə malik olduğu iddia edilir. Ürək damar xəstəlikləri, yüksək xolesterin və ailədə geniş koroner ürək xəstəliyi olanlar daha diqqətli olmalıdır. Bu ləzzətli və zülalla zəngin qidanı daha kiçik porsiyalarla və həftə ərzində bir dəfədən çox olmayaraq yemək məsləhət görülür. Səhiyyə Naziri UNICEF-in rəsmiləri ilə görüşüb, baxaq görək tədbirdə hansı ölkəmiz üçün vacib olan məsələlər müzakirə olunub. Azərbaycanın Səhiyyə Nazirliyində BMT-nin Uşaq Fondunun ölkəmizdəki nümayəndəsi xanım Saca Faruq Abdullahla görüş keçirilib. Görüşdə UNICEF-in Azərbaycanda uşaqlara göstərilən immunizasiya xidmətinin gücləndirilməsi məqsədi ilə Azərbaycan Səhiyyə Nazirliyi, o cümlədən səhiyyə sektorunda fəaliyyət göstərən digər tərəfdaşlarla əməkdaşlığın artırılması müzakirə olunub. Həmçinin immunizasiya proqramlarına dəstək ola biləcək spesifik sahələrin araşdırılması və birgə fəaliyyətin planının hazırlanması nəzərdən keçirilib. Qonaqları salamlayan Səhiyyə Naziri Teymur Musayev Azərbaycan ilə UNICEF arasında əlaqələrin çox şaxəli olduğunu vurğulayıb. Səhiyyə, təhsil, ana və uşaqların sağlamlığının qorunması kimi müxtəlif istiqamətlərdə uğurlu layihələr həyata keçirildiyini deyib. Nazir, vaksin preparatlarının da Azərbaycana UNICEF xətti ilə gətirildiyini vurğulayıb. Teymur Musayev Azərbaycanın UNICEF ilə əməkdaşlığının bundan sonra da səmərəli olacağına əminliyini ifadə edib. Azərbaycan ilə UNICEF arasında tərəfdaşlıq səviyyəsini yüksək qiymətləndirən Saca Faruq Abdullah 2021-ci ildən 2025-ci ilə qədər nəzərdə tutulan əməkdaşlıq proqramı çərçivəsində birgə fəaliyyətin, qarşılıqlı əlaqələrin davam etdirilməsində mühüm rol oynadığını qeyd edib. Azərbaycan hökumətinin 2023-cü ilin sonlarında başlayan və hazırda davam edən qızılca xəstəliyinin ölkədə yayılması ilə əlaqədar göstərdiyi çevik və fəal reaksiyasını, həmçinin Səhiyyə Nazirliyinin bu istiqamətdə apardığı maarifləndirici fəaliyyətini təqdir edib. Bugün olan xəbərlərimiz bu qədər. Verilişimizə Baku City Hospital'ın sponsorluğu ilə baxdınız. Baku City Hospital demişkən, xəstəxanada bir çox ödənişsiz kampaniyalara start verilib və fevralın 26-sından martın 2-sinə qədər bir çox həkim müayinələri tamamilə ödənişsizdir. Bu nömrələrə, ekranı gördüyünüz nömrələrə zəng edib. Maraqlana bilərsiniz, hansı pulsuz kampaniyalar var. Mən isə ən vacib ikisi haqqında deyim. Endokrinoloji xəstəliklər üçün həm həkim müayinəsi, həm də UZİ müayinəsi tamamilə ödənişsizdir. Və əgər şəkər xəstəliyiniz varsa, o zaman göz müayinəsindən də ödənişsiz keçə bilərsiniz. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, sağlam qalın.